Milli məclisin bu gün keçirilən plenar iclasında aviasiya haqqında yeni qanun 3-cü oxunuşda müzakirəyə çıxarıldı. Qanun 15 fəsil və 68 maddədən ibarətdir. Qanunda göstərilib ki, aviasiya sahəsində daşıyıcı yükü qəbul edildikdən sonra 3 ay ərzində onu sahibinə çatdırmazsa, yük əksi sübut edilənə qədər itirilmiş sayılacaq. İtirilmiş və yaxud məhf olmuş yükün dəyəri tam ödəniləcək. Sənəd hava məkanından istifadəni və aviasiya sahəsində fəaliyyəti tənzimləyir. Aviasiya təhlükəsizliyinin, o cümlədən dövlətin müdafiəsinin, əhalinin və iqtisadiyyatın Hava daşımaları və aviasiya işləri ilə əlaqədar ehtiyaclarının təmin edilməsi üçün həyata keçirilən tədbirlərin hüquqi və təşkilatı əsaslarını müəyyən edir. Qanunda aviasiya sahəsində dövlətin əsas məqsəd və vəzifələri müəyyən edilib. Təhlükəsizliyin gücləndirilməsi, icazələrin sadələşdirilməsi və şəffaflasdırılması, hər kəs üçün bərabər imkanların yaradılması, ədalətli rəqabətin təmir edilməsi ilə bağlı məsələlərdə öz əksini tapıb. Milli Məcəllənin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Elnur Allahverdiyev layihəni təqdim edərkən məlumat verdi ki, əvvəlki müzakirələr zamanı Millət Vəkilləri tərəfindən bir sıra təkliflər irəli sürülsə də, onların bəzilərinin qanuna əlavə edilməsi mümkün olmayıb. Hava məkanı ilə bağlı tənzimləmələr öz mahiyyəti etibarı ilə daha çox beynəlxalq sənədlərin tələblərinə istinad etdiyindən Ona dəyişikliklər edilməsi bir qədər çətinlik doğurur. İkinci oxunuş plenar müzakirələrdə deputatlar tərəfindən dövlətin hava məkanı, pilotsuz uçuş aparatları, daşımalara dair sərnişin hüquqları, hava gəmlərinə adların verilməsi, hətta belə təyyarə beləçilərinin səlis Azərbaycan dili biliklərinin olması ilə bağlı bir təkliflər verilmişdir. Həmin təkliflər tərəfimizdən adiətən dövlət qurumu ilə birlikdə ə, araşdırılmış və layihədə əks olunması mümkün olmasa da təklif irəli sürən deputatlara bu barədə geniş izah və əraiş təqdim edilmişdir. Hava gəmlərinə adların verilməsi ilə bağlı bildiririk ki, bu məsələ qanunla deyil, təsdiqlənəcək müvafiq qaydalarla tənzimlənəcəkdir. Təyyarə beləçilərinin dil bilikləri ilə bağlı məsələ daşımanı bilavasitə icra edən şirkətin səlahiyyətlərinə aiddli olduğundan tənzimləyici qurum tərəfindən onların diqqətinə çatdırılmış və gələcəkdə kadr seçimləri zamanı bu məsələyə diqqətlə yanaşılacaqdır. Qeyd edək ki, hazırda Azərbaycan da 2005-ci ildə qəbul edilmiş aviasiya haqqında qanun qüvvədədir. Bu illər ərzində aviasiya sahəsində baş verən böyük texnoloji yeniliklər və bu sahədə geniş tənzimləməyə ehtiyac Yeni qanunun qəbul edilməsini şərtləndirib